Sabirabadda yeni doğulan körpənin ölümü ilə bağlı sosial şəbəkələrdə geniş yer ayrılıb. Sosial şəbəkələrdə bildirilir ki, İmişli rayon sakini Mürsəlova Nurdan aprelin 20-sində qeysəriyyə əməliyyatı olunub, doğulmuş qız övladının vəziyyəti ağırlaşdığından körpə Sabirabad perinatal mərkəzə göndərilsə də orada ölüb. Hadisənin təfərrüatını öyrənmək məqsədi ilə çəkiliş qrupumuzla birgə Sabirabad rayon mərkəzi xəstəxanasında olduq. Sabirabad perinatal mərkəzindən körpə xəstəxanaya gətirilərkən artıq onda həyat əlaməti olmadığını bildirdilər. İmişli rayon mərkəzi xəstəxanasına da baş çəkdik. Xəstəxananın baş həkimi Eynulla Qasımov şifahi olaraq bildirdi ki, İmişli şəhər sakini Nurdan Mürsəlova aprelin 20-sində saat 8 radələrində İmişli rayon mərkəzi xəstəxanasına gətirilib. Saat 1-dən sonra körpə qeysəriyyə əməliyyatı ilə dünyaya gəlib. Bu zaman körpədə asfiksiya, yəni boğulma olduğu müəyyən edilib və dərhal neonatoloqlarla məsləhətləşdirilərək lazımi tədbirlər görülüb və sonra körpə Sabirabad perinatal mərkəzə göndərilib. Xəstəxanadan verilən məlumata görə ananın böyrəklərində problem olub. Qeyd edək ki, dünyasını dəyişən uşaq ailənin ilk uşağı imiş. Hazırda faktla bağlı istintaq işi aparılır. Elvin Qudratov, Aydın Yavərzadə, Dünya TV.